Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Aparıcı Zaur Baxşəliyev ilk dəfə toyunda bəzi zərflərin boş çıxdığını açıqlayıb. O, toyumuzda zərflərin bir neçəsi açılmışdı. Özü də elə adamların zərfləri idi ki, adlarını çəkməyəcəyəm. Şoka düşdüm. Açdıq ki, içi boşdur. Məbləğ üstünə yazılıb, amma içində pul yoxdur. Özü də yapışdırılmış formada. Sonra desinlər ki, güya qutuda nəsə olub. Amma onun açarı məndə idi. Səhərə kimi yatmayıb onları saymışam. Elə pərt oldum ki, özüm utandım. Gərək heç onu da yazıb qoymazdı deyə Zaur bildirib.